Danışla həkim. Mehmanın indi həkimə ehtiyacı var. Orada elə davrandılar ki... Xədicə xanım. Ermənilər. O paltarını verin. Can əskərinə qarşı belə davranmazlar. Amma... Bütün alçaldığım şəhərlərə baxmayaraq... Mən sığınmamışam, heç yerə imsatmamışam. Və bildirmişəm ki... Siz mənə burada zorluya da biləsiniz. Siz mənə burada lüt çıxardıb, nə istəyirsə eləyə bilərsiniz. Amma mən təslim olmayacağım. Çünki mən cinayətkar deyiləm. Mən gördüyüm iş qeyri-qanuni deyil. Mən görürəm ki, ölkədə nələr baş verir. Yəni, onların dünənki hərəkəti... Mən dünən dostlarımdan ayrılıb, evə gedəcəydim və elə oldu ki, mənə heç bir təxribat olmadı. Saat 19.45 radələrində, Qoyniyəcə var, elə danışım. 19.45 radələrində axşam tərəfi mən dostlarımdan, Ülvigildən ayrıldım. Dedim ki, bir dənə telefonla danışım, qayıdıram. 10 metrə getməmiş, mənim üstümə 8 nəfər. Bilmirəm onlara nə deyim. 8 nəfər şəxs üstümə cumaraq. Başıma torba keçiriblər. Mənim ağzımı... Parçayla ağzımı bağlayıblar, gözümü bağlayıblar. Nəfəs alamırdım. Bunu da başıma keçiriblər. Elektroşokla ayağıma vurublar, aparıblar maşında. Maşında mənim gözümü, başımı, hamısını gözümü, ağzımı yumub. Əski ilə bağlayıb gözümə torba keçib, heç də görməmişdim. Bu vəziyyətdə, yəni aşağı vəziyyətdə məni harası aparırlar, bilməm var. Amma mən hiss elədim ki, mənim burnumdan qan axır. Qan axanda mən nəfəs alan bilmirdim maşında. Çünki mənim ağzımı yummuşlar, gözümü bağlamışlar. Nəfəs alamırdım, onlar da mən bilirdim ki, gözləyirdilər ki, mən onlara deyim ki, biraz nəfəs yəni ağzım açsın, mən nəfəs alam. Ağzım qurmuşdu. Mən onlara müraciət eləmədim ki, mənim ağzım açarsız. Həm bu baldallarımın parçasını tüpürcəklə yaşlayırdım ki, dodaqlarım bir yaş olsun. Mehman, sənə nəsə deyirdilər, sənə nəyə görə belə deyirdilər? 4 saat mənim başımda torba ola. Aşağı vəziyyətdə 10 nəfər bilməm, kimsə deyirdi, ay bunun. Yox, 8 nəfər, orada... Bir çoxu mənə deyirdi ki, Mehman, biz çox üzü istəyirik. Sən kimi olmadıq, amma biz 500 manatın məzburuq ki, bu gün bu hərəkət eləyək. Ağır olsun. Bəli, onlar mənə Facebook-da mənə... Facebook-da mənə girən bir dəyək. Onlar hətta sancağa girib, mənə öz profilinə baxırdılar videoya. Onlar videoma baxırdılar. Sən bizə baxmıyım. Onlar videoma baxırdılar. Onlar mənim videoma baxırdılar. Onlar baxdırsa mən fəxr eləyirdim ki, bu dəstəyə, quldur dəstəsi mənim videoma baxıb. Mənimlə fəxr eləyirdim. Bir dəqiqə, sən bura baxma. Onlar videoma baxdıqca, onlar güya mənə alçatmaq istəyirlər. Bunu nətər eləyirsən filan. Boşum, elə oldu ki. Üstün aşağı da boşaldım buranın üçün. Tüsağ gəlir, vaxtımız yoxdur. Tüsağ arxadan gəlir, buradan tüsağ gəlir. Oradan tüsağ gəlir. Yaş, hər şeyləm aşağıda düşər, aşağıda düşər. Yavaş, yıxın. Qoy yoxdur, nə qədər? Mehman, davam edin. Qarşı, çəkmişsin, burada gecələr. Mehman, sənə hər hansı bir söz dedilər, nəyə görə sənəsin? Mən 3 saat başım aşağı torbalı vəziyyətdə sən. Şövəz bura bəsdə. Danış. Onlar mənə 3 saat
Bir dəqiqə daha. Bir dəqiqə. Bir dəqiqə. Gəl qardaşım, bunlar Mehman buradayla. Buradayla. Ha, burada da yol. Çok yakınlaşmayın, çok yakınlaşmayın. Biraz arkaya gel, hamı çeksin, arkaya gelin. Çok yakınlaşmayın, biraz aralıklar. So, onlar mənə 3 saat başımda torba ola, gözümü yuma yuma, ağzımı yumublar. Əyildiyi vəziyyətdə, kurtkamı da başıma çəkib. Yəni alçaldıcı vəziyyətdə, heç heyvanla belə məşğul olmurlar. Və otaqda 10 nəfər var idi. Mən dözürdüm də, yəni onu dözmək qeyri-mümkün idi. Yəni, nəfəs alamırdın, heç nə deyəmirdin, əlini tuturdular. Hərəkətsiz belə mən o şey dedim nə olaq olacaq. 3 saatdan sonra mənə apardılar Nəsim polis idarəsinin rəis mavinin yanına. O mənim gözümü açanda, ağzımı açanda mən rəis mavini görüb tanıyandan sonra mən huşumu itirdim, yerə yıxıldım. Mən yerə yıxılanda rəis mavini deyir ki, su gətirin, bunun üstünə vurun suyu. Üstümə suyu vurublar. Mənlə heç bir, yəni orada danışmırdılar. Sadəcə təhqir edirdilər ki, sən niyə bu işlə məşğulsan. Mən... Nə işlə, nə ilə deyirdilər? Yəni fəaliyyətimi deyirdilər, yəni bilmirəm nə işlə. Mən hüşsüz... Başqa adam götürsün də. İndi götürək, beşdən burada. Mən hüşsüz vəziyyətdə otururdum. 3 saat çünki mən dözürdüm nə buna. Bu, heyvan 3 saat dözməz idi. Çünki nəfəs gəlmiş, su ağızda... Su ağız... quruyubdu, mən tüpürcəyimi asiski parçasını eləyirdim ki o tüpürcək yaxşı olsun mənim ağızıma geçsin ki sonrasında mən nəfəs ala bilim. 3 saatdan sonra mən hüçumu itirdim və mənə qarşı həmin an ən böyük vicdansızlıq hərəkət eləyirdi. Mən hüçumu biləm ki, özümdə deyiləm də, yerdə uzanmışam bir də görəm ki, mənim əlimi kimsə uzadıb, hətta vəkillər də onu sübut eləyəm. Mənim əlimi kimsə yuxarı qaldırıb, mənim adını harası imza atırdı. Mən deyirdim ki, mən heçə imza atmıram, amma mən o düşdüyüm vəziyyətdən istifadə eləyib, mən hüsusuz vəziyyətdə olanlar, mənim harası protokol imza atıblar. İndi də hakimiyyət də özü şoka gəlib ki, bu başqa-başqa imzalar da axı. Sonra mən orada, yəni bəlkə də normal vəziyyətdə olsaydım, orada hər cür şey eləyə bilər. Çünki mən özüm pis elədiyimə görə rəis müavini deyir ki, bunu aparın kameraya, xəstəxanadan skorp olmuş çağırın. Skorp olmuş gəlib, mənə heç bir ifadə almadan filan iki dənə iynə vurub yatızdırıb. Biri keydici idi, biri də yuxuz, yəni mən qorxdum hətta ki, mənə birdən yatızdırarlar burada. Üzərində xəsarət izləri qalır. Üzərində yıxılmaq, yəni yıxılmaq şeylərindir. Bir də ki, mən hətta yəni utancı heç bir şey yoxdur məndə. Hətta mənim damarım çıxıb. Gördüyünüz kimi bu damar dünən tutulmuşdu. O sudurqan əziyyətində mən nəfəs alamadım. Mən yatdım, keyitdilər, yatdım və mən səhər oyandılar ki, bəs biz məhkəməyə getdik. Məhkəməyə gəldik, biz səhərdən buradayıq 4 saat. Biz buradayıq, post patrul xidmətinin maşınla gəlmişik və mənim yanımda 4 nəfər polis işçisi var idi, serjantlar. Hansısı ki, mən onları çoxdan tanıyıram, biz hətta zarafatlaşırıq ki, mehman mənə çəkmə arada, biz sənin dostlarını, onlarla biz təsəvvür eləyin, söhbət eləyirik. Mənə bir mərkizə dönər göndərib, mən o dönəri təşkilə yemədim, mən o dönəri polislərin arasında böldüm, dedi ki, sizi, çünki biz 4 saat buradayıq da, mənə boş bırakın. Təsəvvür edin, onlar o dönəri yeyiblər və məhkəmə olanda onlar gəlməyə bizimə durublar. Ağır olsun onlar. Və məhkəmədə ağladım, məhkəmə bildirdim ki, görün siz ölkədə nə sistemi yaradımsınız ki. Bəyək, mənim yanında polis özü bilmirdi nə baş verir, o deyək ki, sən niyə bura düşmürsən? Mən deyək, narahat olma, siyasi sifarişdir. Və siz nə yaxşı buradasın, o deyək ki, biz sən yanındayıq, qorxma. Mən valla almamı, suyumu onlarla bölüşdüm. Məhkəmə prosesi başlayanda bir də görürəm ki, həmin polislər hansı ki, mən bir saatindən qabaq yeyirdim, onlar mənimlə dəstəkləyirdi filan gəlmədi, deyir ki, mehman dürən dalaşırdı və biz onu tutduq. Mən durdum orada, çıxış elədim ki,
Sən bayaq mənə o sözü dedin. Yəni həmin o polis mənə dedi ki, mehman, biz 500 manata görə 500 manata görə məcburuq hər cür alçaqlığa əl ataq. Mən deyib sən o 500 manatı unut, gəl deyən ki, mehman, mənə 500 manat ver. Yəni mən onun yerində olsaydım, mənə desəydilər ki, bu cür alçaqlığa əl at, mən onu heç vaxt eləməzdim. Mən polis vəsiyyəmi cırardım, deyərdim ki, mən kişi kimi çıxmışam da bu işdən də. Amma mən məhkəmədə sənə nə dedilər? Nə qərar? Məhkəmədə mən elə çıxış elədim ki, yəni nə tə lazım çıxış elədim ki, hakim bəlkə də məni susqalığa aparacaqdılar, bəlkə də bilməm nə etmək istədilər. Amma hakim belə deyək də öz insanlıq hissini itirməyib gördü ki, bunlar saxta şov yaradıblar. Gördülər ki, saxta şov yaradıblar və hakim özü gülürdü ki, siz hətta qərar nə oldu mehman? 200 manat cərimə, mən o cəriməni də ödəməyəcəm. Yaxşı, gəl. Maşına. Mehman. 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 Amin. Nə balıq? Oğul. Min maşına. Maşına otur. Maşına otur. Elçi. 200 manat cərimədir, o cərimədə də mən tutulub, yəni cəyib ondan sonra kasıb, yəni vətəndaşlara verir. Mənə orada la dibdə. Sən hər şeyi götürübsən ştativ. Ştativ. Gətir Nərmanı. Hardadır? O mən təmirləyəcəm. Getsin. Nərmanova gətir. Versin də var, ufura ver. Moral çox böyükdür. So. Belə bir qərar gözləyirdim əslində. Mehman Sərvərin sözlə. Hə, mənim üçün o qərar vacib deyil. Mən orada yəni mən demişəm də, mən ən maksimuma hazır idim də. Yəni, mən maksimuma hazır idim də. Orada mənə dedilər ki, sənin başıva şey eləyərik. Mən dedim ki, gəlin eləyin də. Gəlin eləyin, amma qutaraq bir söhbət də. Möhkəm ol. İki kişisinə. Yəni, hər cür alçalıcı ifadələr deyirlər. Mən vacib də deyil də, onlar eləsinlər. Mən deyirəm ki, siz 100 nəfərsiniz, mən təkəm də. Siz burada mənə zorlaya da biləsiniz, öldürə də biləsiniz, amma mən təkəm. Bəl. Məhkəmədə də çıxış eləyəndə mən bildirdim də, yəni mən əgər kişi kimi mübarizə aparamsa, mən tələb eləmək düzgün çıxmaz. Mən istəyərdim ki, mənim də qarşı kişi kimi mübarizə aparsınlar. O kişi kimi mübarizə nədir? Müstəntiq mənə zəng gəlsin, bildirdisin ki, qardaş, səni tutmaq istəyirik, gəl bölməyə. Mən gedim orada hər bütün sənədlərə imza ataram, amma mən bilim ki, mən gedib özüm təslim olmuşam da. Daha mən gecə vaxtı yerə yıxıb cəmaat, mən də 8 nəfər bilmirəm, mən başıma torba geyiniblər. Mən bilmirəm kim idi onlar, nəçi idi. Deyirdilər sən nəyə görə tutublar. Mən heç nə demiriblər, mənə deyirdilər ki, mən sadəcə deyirdilər ki, bax gördün biz nələr bacarıq, bax filan. Yəni sola, mən əgər sola bu işin içindəyəmsə, köprünün altından dön, tezdən bir də sola. Gözümə almışam nələr baş verir və dünən hətta biz dostlarımızla maşınla gedəndə, biz məni evdən gəlib götürəndə mən bildim ki, məni izləyirlər. Sadəcə mən dostlarımı onunla bölüşmədim, çünki onlardan narahat olacaqdı. Dedim ki, yəni tutacaqlarsa tutsunlar. Yəni bunu şey qaçırmaq olmazdı. Yəni dünən də qaçmaq istəyirdim, amma alınmadı. Dünən qaçmaq istəyirdim, alınmadı. Ev yox. Yəni, belə olmalı idi. Belə hər şey yaxşıdır. İndi birinci, yəni səhhətinlə bağlı narahatlığım var, təzə müayinə olunmaq. Mən orada dedim ki, siz mənə bölməyə gətiribsiniz. Gəlin bir dənə yaxşı iş görək, siz mənə vəsiyyəmi götürün. Gedəyim, mənə heç olmasa əməliyyat olun. Çünki mən bütün xəstəxanalara gedirəm, mənə heç bir yaxın durmur. Onlar deyirlər ki, yəni şəxsiyyət vəsiyyə olmamış bir sən əməliyyat eləyənməri. Və mən də hər ay, hər həftə müraciət edirəm Daxili İşlər Nazirinə, o quruma, bu quruma, prokurora.
yəni heç bir cavab verilmir. Mən dedim ki, gəlin. Bax mən sizin əlinizdəyəm də, onsuz da mən girovam. Götürün, gedək mənə əməliyyat eləyək, ondan sonra istəyirsiniz yəni mənə şərliyin, nə istəyirsiniz, terrorçu adı verin. Amma biz işimizi yəni qutaraq da onu da eləmədilər. Yəni onlar nə istədilər, dünən onu da elədilər. Yəni maksimumu deməli 10 tapşırmışlar. Orada tapşırsaydılar ki, on yəni nə istəyir, yəni başqa şeyliyin eləyəcəkdilər. Amma yəni mənim belə deyək də, mən bəs izləyicilərə nə demək istəyirdim? Mən izləyicilərimə yəni bəlkə də onlar mən onları düşünürdüm əslində. Deyirdim mən belə kamerada yatanda mənə yatsızdırıblar, amma mən şuur altı fikirləşdim. Deyirdim ha görə indi Facebookda nələr yazırlar filan. Şeydə deməli podvalda kameranın işçiləri gəlib deyirdi, nə bir mehman deyir, rəsə yazırlar filan. Yəni xəbərim var idi. Var idi, mənim xəbərim var idi. Hətta mən özümə o şey belə də Facebookda nələr timeline-da nə çıxır, hamısını şey eləyirdim. Amma rahat ondaydım ki, mənə dostlarım yanında tutdular. Bütün kameraların qabağında tutdular. Yəni tək deyildim də, çünki tutub başqa nəsə eləyə bilərdilər.